Salam dünya, salam beşer. Salam insan, mən sevgiyəm, adımdır eşq. Qara tələsirsən ay gedən ömrüm. Biraz dayan, mən həyatdan doymamışam. Biraz Mənə dayan. deyirsən ki, yazım həyatdan. Gül çiçək bağından, şirin çağından. Dəyərli şehirsevərlər, dəyərli insanlar. Bəzən olur ki, uca Allah Teala'nın varlığını çətin zamanlarımızda dar ayaqda yada salırıq. Halbuki uca Allah Teala'nın varlığı hər zaman qəlbimizdə, zehnimizdə, şuurumuzda yaşamalıdır. Yaman qədərsizdir insanlıq yaman. Salam dünya, salam beşer. Salam insan, mən sevgiyəm, adımdır eşq. Mən Allahın vergisiyəm, qəlblərdəki sevgi adlı elçisiyəm. Mən sevgiyəm, adımdır eşq. Məndə doğar bütün aləm, mən aləmlər aləmiyəm. Mən sevgiyəm, adımdır eşq. Salam insan, dön geriyə, dön bax mənə. Məndə tapdın saadəti, məndə tapdın məhəbbəti. Mənlə vurdun neçə qəlbə, mənlə vurdun elə zərbə. Mənlə pozdun saf niyyəti. Neçə qəlbi saldın dərdə, müsibətə. Mən sevgiyəm, adımdır eşq. Neçə gözlər ağlar qaldı, neçə sözlər ayrı saldı, neçə arzu, neçə istək. İnsan sənin əməlinlə parçalandı. Mən sevgiyəm, adımdır eşq. Çox insanın əməlində oyun oldum. Çoxlarının niyyətində bir qurbanlıq qoyun oldum. Mən sevgiyəm, adımdır eşq. Neçələrin vicdanında əsir oldum. Sevilmədim. Neçə nadan ürəyində kəsir oldum, sevinmədim. Neçə niskin talelərdə səbəb kimi göstərildim, müqəssir tək, sevinmədim, sevilmədim. Mən sevgiyəm, adımdır eşq. Görünüşdə adil insan, sən mənimlə özüm kimi, insan kimi davranmadın. Bircə öpüş həvəsinə, bircə seviş həvəsinə, sən sevgidən yol almadın. Mən gedirəm, mən sevgiyəm, adımdır eşq. Mən gedirəm yaradana şikayətə, mən gedirəm nankor çıxdın. Mən gedirəm nankor çıxdın əmanətə. Sən ey insan aciz bədən, natəmiz ruh, mən gedirəm şikayətə. Yaradanın hörmətinə mən gedirəm. Məhşər günü yetişəndə günah kimi ödəşərsən. Sevgi adlı bir varlığa sən Tanrı ilə üzləşəndə özün hesab ödəyərsən. İtirdiyin sevgiləri yaradana gözlərindən yaş tökərsən. Allah deyib yaradanın huzurunda dilənçi tək dilənərsən. Yaradanın huzurunda dilənçi tək dilənərsən. Şeirin müəllifi Rufan Sıraclı. Səsləndirdi Məftun Hüseyn. Bu həyat hündür bir nərdivandır. Onu qana çıxana əhsən. Hər çıxan pilləsi keçən zamandır. Çıxıb keçmişinə baxa biləsən.
Unutma. Unutma hayatta kimsən, nəçisən, nə qoydun, nə əkdin, nəyi biçirsən. Ara bir geriyə nəzər sal, nəzər. Gör bir gilə-gilə nə itirmisən. İlk pillədə olduq, həyata gəldik. Biz ana qoynunda igiddik, nərdik. Birə üst tırmandıq biz nərdivana. Elə bil həyatın gülünü dərdik. Odlu pilləsi var bu nərdivanın. Çıxarsan, əllərin, ayağın yanar. Hər pillə çiynində qurar divanın, izi var, hər günə hesabın sorar. İndi dırman görüm atan balası. Dırman pillələri sən 40 yaşına. Bir dayan nəfəs al, nə olub qadası? Bu yollarda nələr gəldi başına? Çıxa-çıxa baxarsan, sən sola, sağa. Naşısan, qatarsan qaranı ağa. Daddın mı həyatın ağrı acısın? İndi bax keçmişə, göksötür bala. Yaşa bu həyatı minnət görmədən. Çıx bu pillələri sən öyünmədən. Unutma. Unutma həyatın odlu donu var. Geydirər əyninə özün bilmədən. Sən həyat dediyin bir nərdivandır. Beşikdən məzara keçən zamandır. Yaşa, saf ömrünü yaşa amandır. Yalnız bir ölüm sadə gümandır. Hey, bu həyat bir sığal çəkər telinə. Aldadıb qəm yükün atar belinə. Sən dırman pillələr aparar səni. Sən dırman pillələr aparar səni. Uyma sən gül axan sevgi selinə. Uyma sən gül axan sevgi selinə. Uyma sən gül axan sevgi selinə. Şeirin müəllifi Rufan Sıraclı. Səsləndirdi Məftun Hüseyn. Hara tələsirsən? Hara tələsirsən ay gedən ömrüm? Biraz dayan. Mən həyatdan doymamışam. Biraz dayan. Görən, bilən, duyan olub, həyat gözəl neymət midir? Mən bilmədim. Mən həyatı yaşamadım ki. Həyat gedir. Həyat gedir, ömür gedir. Axı nə tez qocalırıq. Sən tərpətmə yaramızı, gecdən gecə sağalırıq. Bu həyatın acısına yana qatlanırıq. Üz söndərmə. Üz söndərmə, getmə, dayan. Mənə sual eylə de ki, həyat gözəl neymət midir? Mən həyatı yaşamadım ki. Yaşayanlardan soruşun. Qəlb oxuyan tapın mənə. Qəlb oxuyan tapın mənə. Dildə demək ağır gəlir. Görən dünya nə boydadır dərdi səri ağır gəlir. Damla damla verdiyini iynək kimi sağır gəlir. Göz verib işıq vermədən niyə bizi yaşatdın ki? Qurban olum söylə dünya, həyat gözəl neymət midir? Mən həyatı yaşamadım ki. Yaşayanlardan soruşun. Həyat dediyin gah o yana, gah bu yana attı bizi. Minib köylən atı üstə, dağda daşda çatdı bizi. Ağ gününü göstərmədən qara pula satdı bizi. Gəl, gəl sən Allah yalvartmadan mən deyim ki, həyat gözəl neymət midir? Mən həyatı yaşamadım ki, yaşayanlardan soruşun. Gücün çatır, gücün çatır sual vermə, qovala bu zülmətimi. Əgər oğlusan getmə dayan, istəmirəm zillətini. Mənə bunu yaşadanlar taleyimmi, bəxtimmidir? Gedim tutum yaxasından silkələyib soruşum ki, həyat gözəl neymət midir? Mən həyatı yaşamadım ki, yaşayanlardan soruşun. Qaçan qaçır, gedən gedir, həyat niyə qovur bizi?
Görən hara tələsirik, əcəl sonda boğur bizi. Bu həyatın gündəsində dönə-dönə yoğur bizi. Bu həyatın gözəlliyi, şirinliyi görəndə ki, bu həyatın gözəlliyi, şirinliyi görəndə ki, həyat gözəl nemət midir? Mən bilmirəm. Mən həyatı yaşamadım ki, yaşayanlardan soruşum. Daha mən də yaşamıram. Daha mən də yaşamıram. Qırılmışam, soyumuşam. Gözün aydın zalım həyat. Mən səndən də qırılmışam. Mən əlvida deyəmirəm, artıq çoxdan yol almışam. Ümidləri, arzuları öz içimdə saxlamışam. Mən həyatı dəfn etmişəm. Tək Allaha bağlanmışam. Arın olsun, sual vermə. Bir də mən tək bezənlərdən soruşma ki, həyat gözəl nemət midir? Mən həyatı yaşamadım ki, yorulmuşam. Mən həyatı yaşamadım ki, yaşayanlardan soruşum. Yaşayanlardan soruşum. Şeirin müəllifi Rufan Sıraclı. Səsləndirdi Məftun Hüseyn. Yaşamaq, yaratmaq dərindir, dərin. Elə bil ki, ağlım başımdan çıxıb, mənə də azacıq yaşamaq verin. Çoxdandır yaşamaq yadımdan çıxıb. Mən nə çox yaşadım, nə az yaşadım. Bilmirəm ömrümə hardan başladım. Ruhum tez qocaldı. Necədir yaşım? Özümdən soruşmaq yadımdan çıxıb. Nə yaman unutqan olmuşam belə. Arzular xəyala dönməsin hələ. Hələ ki cavanam, nə olub ki mənə? Düşünmək, daşınmaq yadımdan çıxıb. Mənə ömür verin, biraz dincəlim. Qıc olub ayağım, qıc olub əlim. Qəflədən xəbərsiz gələr əcəlim. Ölümlə tanışmaq yadımdan çıxıb. Sən uca Allahsan, mən aciz bəndə. Qapılar açılar sən istəyəndə. Adam tək yaşayım, nə olar ki məndə? Hamı tək yaşamaq yadımdan çıxıb. Allahım sevginlə yaşayır bəndə. Nə gözəl sevərsən bizi sevəndə. İlahi bir azacıq sevilim mən də. Sevilib sayılmaq yadımdan çıxıb. Diksindim çoxların yalan sözündən. Qapandım özümə, keçdim özümdən. Elə bil yad düşdüm insan üzündən. Qaynayıb qarışmaq yadımdan çıxıb. Bezmişəm qüssədən, acı qəhərdən. Zülmətli gecədən, aydın səhərdən. Küsmüşəm taleydən, qədər, qismətdən. Özümlə barışmaq yadımdan çıxıb. Allah bəndəsiyəm, pislik pozuram. Yazacam eşqinə nə qədər varam. Sən demə varağı Allah yazıram. Əl açıb danışmaq yadımdan çıxıb. Sən demə varağa Allah yazıram. Əl açıb danışmaq yadımdan çıxıb. Əl açıb danışmaq yadımdan çıxıb. Şeirin müəllifi Rufan Sıraclı. Səsləndirdi Məftun Hüseyn.
Bəxt tapmışam. Bəxt tapmışam. Kimin bəxtidir? Kimdir öz bəxtini salıb bitirib? Gətirən bəxt də var, gətirməyən də. Kimin bəxtidirsə heç gətirməyib. Kimi bəxt itirir, kimi taleyin. Qismət verdiyini bizə borc verir. Bəxt gəzib bəxtini itirənlərin qədər qismətindən bəxt ödətdirir. Bəxt tapmışam. Bəxt tapmışam, kimin bəxtidir? Baxıram, əlimdə bəxt gülür mənə. Mənə lazım deyil kiminsə bəxti. Mənim öz qismətim gülsün üzümə. Bəxt insan ömrünün xəzinəsidir. Gərək pay götürsün xəzinəsindən. Mənə lazım deyil kiminsə bəxti. Kimsə uzaq düşüb öz qismətindən. Tapmışam, geriyə qaytaram gərək. Kimdir bu kimsəsiz bəxtin sahibi? Bu itmiş qismətdən tutum bir dilək. Özcə qismətlərdə tapım bəxtimi. Yox. Yox, mənə lazım deyil kiminsə bəxti. Hərə öz bəxtinin dalıca getsin. Bəs aralardadır mənim qismətim. Deyəsən öz bəxtimi salıb bitirdim. Bu nə işdir belə? Bu nə işdir belə? Halım pərişan. Tapdığım bu qisməti öz taleyimmiş. Mənim əllərimdə yanıb alışan mənim öz bəxtim, öz qismətimmiş. Ey, taley var, qismət var, bəxti xudadan. Həyata yön verər ulu yaradan. Gördüyün əməldir sənin öz yolun. Bu yolda əməldir bəxti yazdıran. Gördüyün əməldir sənin öz yolun. Bu yolda əməldir bəxti yazdıran. Bu yolda əməldir bəxti yazdıran. Şeirin müəllifi Rufan Sıraclı. Səsləndirdi Məftun Hüseyn. Gedirəm. Gedirəm, əlvida gözüm. Nəfəssiz qalsam da çıxıb gedirəm. Bu ürək yaşamaz bilirəm özüm. Qüssəmi kədərə qatıb gedirəm. Gedirəm, yalanı götür üstümdən. Şər böhtan yel kimi ötür gözümdən. Dərs almır. Dərs almır bu sarsaq qəlbim sözümdən. Köksümə qaradaş sıxıb gedirəm. Fikirlər, xəyallar darmadağındır. Yaxşı bax. Yaxşı bax, sevgimiz nəyə sığındı? Kürəyimdəki izlər sənin dağındır. Dişimi dişimə sıxıb gedirəm. Sevgin də bir payız gülüymüş sənin. Xəzan yarpağı tək tökülmüş bənin. Ey yalana bükülmüş yoxdur bənzərin. Yalanı xəncər tək çapıb gedirəm. Nə asan söylədin. Nə asan söylədin vida kəlməsin. Əllərin əlimə bir də dəyməsin. Çək o pis əllərin qəmə bələnsin. Ox kimi sancılıb batıb gedirəm. Sən miydin sevgidən danışıb gülən? Sən miydin sevgini ölümsüz bilən? Sən idin sevgini qəlbindən silən? Silinən qəlbindən çıxıb gedirəm. Sən bələd deyilsən şair eşqinə. Uyarsan, qalarsan, dalsan sehrinə. Nə qələm, nə varaq girir zehnimə. Mürəkkəb, od alov saçıb gedirəm. Uzaq dur, uzaq dur, mənsizlik qandırar səni.
Ah naləm, fəryadım sındırar səni. Sinəmə baş qoyma, yandırar səni. Söz adlı xəzinəm yatıb gedirəm. Sinəmə baş qoyma, yandırar səni. Söz adlı xəzinəm yatıb gedirəm. Söz adlı xəzinəm yatıb gedirəm. Şeirin müəllifi Rufan Sıraclı. Səsləndirdi Məftun Hüseyn. Dünyaya ilk dəfə göz açan körpə, dünyaya ilk dəfə göz açan körpə nə dinir danışır, nə sızıldanır. Həyatın bir günün görməyibdisə, həyata gələndə niyə ağlayır? Görəsən nə bilir ağlamaq nədir? Görəsən nə bilir ağlamaq nədir? Nə bilir gözyaşı qəmdir, kədərdir? Həyata gəlişə niyə sevinib, gülməyib elə? Hey, səsin yüksəldir. Elə bil o körpə, elə bil o körpə ağlayışıyla nəysə bizlərə demək istəyir. Göz yumub elə bil baxışlarıyla seyr edib dərindən nəsə izləyir. Elə bil bizlərə demək istəyir. Mən də bu həyatda ömür sürmüşəm, elə bil yenidən ölmək istəyir. Baş alıb həyatdan zorla köçmüşəm. Mən ki istəmirdim zalım həyatı. Günə-gün ömrümü zəhər edəndi. Mənim üçün rahatdı torpağın altı. Nankor insanlardan uzaqdı kəndi. Gül kimi yaşardım. Gül kimi yaşardım ana bətnində. Tək idim, yalnızdım zülmət gecədə. Ana yediyini mən oğurlayıb, 2 can böyürdük bir tək bədəndə. Yenə həyat kələyə salacaq məni. Yenə həyat kələyə salacaq məni. Yenə göstərəcək acı günləri. Yenə kimlərisə nigaran qoyub, vaxtsız, vədəsiz alar qəlbimi. Həyata gələndə yumruğum sıxıb deyirdim həyatı satın alacam. Öləndə dünyaya narazı baxıb əl açıq torpağa dəfn olunacam. Həyatda gördüyüm hər bir işimin hesabın bircə bir mən verməliyəm. Həyata bir gəliş bir gedişimi durub bir kənardan seyr etməliyəm. Bax belə düşünüb xəyala dalıb, o körpə ilk anda gülmür, ağlayır. Bu böyük həyatı yumruğu bilib, həyatı güc ilə sona bağlayır. Bu böyük həyatı yumruğu bilib, həyatı güc ilə sona bağlayır. Həyatı güc ilə sona bağlayır. Şeirin müəllifi Rufan Sıraclı. Səsləndirdi Məftun Hüseyn. Nədən baş itirib bu insanoğlu? Haqq işi görülmür haqqına doğru. Adam var içində şeytanla dolu. Uyub bəd nəfsinə ayıla bilmir. Nəsib haqq işidir, haqdan sorulur. Əsil kök insanda qismət yoludur. Adam var, mayası haram yoğurulur. Adam var, halalı tanıya bilmir. Bu həyat güzgüdür doğru görənə. Çeynəmə sözünü sən kör-körənə. Adam var, bir ordu qalxar sözünə. Adam var, evində sayıla bilmir. Niyə bu insanlıq gedir yoxşa? Möhtacıq əndama, bir şux baxşa. Adam var milyonlar sözündən coşa. Adam var,
kəlməsini ayıra bilmir. Uy olub çoxsunun əqli, kamalı, çoxları var dövlət sanır amalı. Adam var, laylası şan şöhrət malı. Adam var, yuxudan ayıla bilmir. İnsana yad deyil nə qardaş, bacı. Hər zaman onlara var ehtiyacı. Adam var doğmasın edər baş tacı. Adam var öz başını saxlaya bilmir. Bacarmaz hər bir kəs insan olmağı. Çox çətin gümandır insan qalmağı. Adam var bacarır hörmət qoymağı. İnsan var adam tək sayıla bilmir. İstilik yox olar, soyuqdan qaçar. Xoş rəftar, ünsiyyət qapılar açar. Adam var hörmətdən od alov saçar. Adam var bir ocaq qalaya bilmir. Şükür edək, şükür edək bir loxma halal nemətə. Ya Rəbbim çörəklə imtihan etmə. Adam var çörəyin öpər hörmətlə. Adam var Bismillah anlaya bilmir. Adam var çörəyin öpər hörmətlə. Adam var Bismillah anlaya bilmir. Bismillah anlaya bilmir. Anlaya bilmir. Şeirin müəllifi Rufan Sıraclı. Səsləndirdi Məftun Hüseyn. Yuxular gerçəkmi görən ay Allah? Yuxular gerçəkmi görən ay Allah? Özgə diyarlara aparır bizi. Ruhuma bir çələk örüm ay Allah. Yuxular həyatdan qoparır bizi. Bugün taleyimlə üz-üzə gəldim. Bir xeyli baxışlıq durub üz-üzə. Bacarsam azacıq əzişdirərdim. Çıxardım heyfimi mən də beləcə. Nə yaman dərdliydi, nə yaman sirli. Baxdım izlərinə özüm kimiydi. Gözündə ömrümün izi var idi. Nə yaman qocalıb, yaşlanmış idi. Baxdım taleyimə, dərdin yüküydü. Elə bir titriyib üşümüş idi. Mən ata analı igidi bir cavan, o isə yetim tək büzüşmüş idi. Bəxtimin qisməti hansı əldədir? Bəxtimin qisməti hansı əldədir? Göstər əllərini bəxt gizləndiyi. Bu nə əyin başdı, bu nə libasdı, elə bil zülmətə bürünmüş idi. Sus qaldı taleyim, dinmədi, sustu. Əlatsız kimsə tək çox yorulmuşdu. Bu nə yuxu idi görən ay Allah, mənim bu taleyim görən bu muydu? Mənə varaq verdi, yazmağa qələm. Dedi bu qələmi mənəm dindirən. Baxma ki üz gözüm qaradır qara, al bu qələm ilə ağ gün qarala. Sonra gülümsədi, getdi gözümdən. Mənə qələm verən taleyim idi. Ayıldım yuxudan, yuxu görmüşəm. Mən öz taleyimi yuxu bilmişəm. O gündən bu günə barışdıq biraz. Görən bu yuxular nə ilə yozulur? Mənə qələm verən Allahdır, Allah. Biz kimik? İnsanı Allah duruldur. Mənə qələm verən Allahdır, Allah. Biz kimik? İnsanı Allah duruldur. Şeirin müəllifi Rufan Sıraclı. Səsləndirdi Məftun Hüseyn. Mənə deyirsən ki, yazım həyatdan, gül çiçək bağından, şirin çağından, beş verib onu alan zalım dünyadan. Deyirsən qələmlə qəbrimi qazın, mən belə dünyanın nəyindən yazım?
dağ da silkələnib qopar yerindən. Oğul var qırılır yoxluq üzündən. Bir tikə çörək üçün keçər özündən. Evdə ac qalıbsa oğlum qızım, mən belə dünyanın nəyindən yazım? Mən necə şux gözlə baxım həyata? Hansı gözəlliyi yazım varağa? Zibil yeşiklərini eşən bir qoca, görəndən dinibdi könüldə sazım. Mən belə dünyanın nəyindən yazım? Çox mərdə ehtiyac verib güdaza. Çox insan yad düşüb sevincə, şada. Çox ata dərd çəkir kasıb komada. Sevib öz balasını çəkənmir nazım. Mən belə dünyanın nəyindən yazım? Bu həyat çoxuna dağ çəkib yaman. Ailələr dağılıb verməyib aman. Balalar hıçqırıb ağlayan zaman çağlamır sinəmdə, gəlmir avazım. Mən belə dünyanın nəyindən yazım? Biz yerdə süründük, Allah bilirsən. Sən göydən baxırsan, özün görürsən. Bu zalım həyata niyə dinmirsən? Sənə şikayətimdir, giley, güzarım. Mən belə dünyanın nəyindən yazım? Sən toxsan, mən toxam. Ac olan kimdir? Tox qarın gözündə acılıq silindi. Bu qədər yoxsulu, yetim, yesiri necə doydursun ki nəzir niyazın? Mən belə dünyanın nəyindən yazım? Mən belə dünyanın nəyindən yazım? Mən belə dünyanın nəyindən yazım? Şeirin müəllifi Rufan Sıraclı. Səsləndirdi Məftun Hüseyn. Nəfsini dar eylə bacar həyatda. Dünya malına kök sötürmə oğlum. Aldadar var dövlət sənə haçansa. Şan şöhrət dünyada qalandı oğlum. Güvənmə, dünyanın vəfası yoxdur. Çox da bel bağlama, cəfası çoxdur. Yarana sürtəcək şəfası yoxdur. İnsanı çarəsiz salandı oğlum. İtirmə heç bir vaxt qədir qiyməti. Həmişə uca tut o duz çörəyi. İnan ki o zaman Rəbbil aləmin qüdrətin dadına çatandı oğlum. Həmişə hörmətin saxla böyüyün, qulaqda sırğa et, ata öydün. Nə qədər ucadır boyu söydün. Sonu put kəsəydi, samandı oğlum. Sirrini heç bir vaxt vermə dostuna. Dostun da dostu var, çıxar qarşına. Bir tək bu sözümü saxla yadında. İnsan çiğ südün dadandı oğlum. Mayası zay olan bilməz qədirdən. Gec görən danışmaz öz keçmişindən. Çox keçməz, bizcə bir gələr gözündən. İnsanı sınağa salandı oğlum. Aldanma heç bir vaxt yalan sözlərə. İnanma hər sənə gülən gözlərə, sənə şərəf sözü verən üzlərə. Sonunda görərsən, yalandı oğlum. Qoru öz adını, ləyaqətini. Təmizlik heç zaman əyməz qəddini. Çoxları itirər sədaqətini. Bu da bir əhli keyf zamandı oğlum. Çoxları itirər sədaqətini. Bu da bir əhli keyf zamandı oğlum.
Bu da bir ehli keyif. Zamandı oğlum. Bu da bir ehli keyif. Zamandı oğlum. Şeirin müəllifi Rufan Sıraclı. Səsləndirdi Məftun Hüseyn. Ey dünya, ey dünya, vurub yıkmaktır derdin. Hayat, hayat her üzünü mənə gösterdin. Allah'ım həmişə sen kömək ettin. Onun için Allah'ı seven insana. Doydunsa yaxamı bırak gedirəm. Olmadın sen mənə dayaq gedirəm. Fikir ver gör nə sayaq gedirəm. Gözdə yaş, dodaqdan gülen insanam. Doğmasın üstüme açılan seher, yığılıp boğaza verdiğin qəhər, lap qızıl kasanda içsən də zəhər, ölmədən ölümü görən insanam. Get, öz aləminlə mənə toxunma, duz səpmə yaramı oyma. Gücüm var, sən məni gücsüz də sayma, səni bir qələmlə silən insanam. Sanma hər sözünə uyub qanaram, bu yerə, bu göyə sahib sanaram. Səni sətirlərimlə vurub yıxaram, tək Allah qorxusun bilən insanam. Nə qədər ya səbir deyək, İmkan ver arada nəfəs dədərək. Alırsan al canı, biz ölək gedək, onsuz da həyatdan bezən insanam. Ey həyat, deyirsən əcəl var, qorxun əcəldən. Ey həyat, deyirsən əcəl var, qorxun əcəldən. Görən nə istədin hər gün öləndən? Düşmənsən bu yorğun ruha əzəldən, yüz ölçüb həyata dönən insanam. Silinsin ömrümdən keçən səhifələr. Sevərəm nə qədər məni sevərlər. Qocayam, cavanam, fərq etməz bəşər. Dirikən həyatda ölən insanam. Qocayam, cavanam, fərq etməz bəşər. Dirikən həyatda ölən insanam. Dirikən həyatda ölən insanam. Dirikən həyatda ölən insanam. Şeirin müəllifi Rufan Sıraclı. Səsləndirdi Məftun Hüseyn. Getmə uzaqlara ağlayan qadın. Yaxınlaş, utanma, dərdindən danış. Utanma, gözyaşı yad deyil mənə. Sən mənə gözlərin dili ilə danış. Danış, boğulmusan qəm kədərində. Söylə ki bir əlac eyliyim mən də. Dilin ah naləni söyləməsə də, mənə öz qəlbinin dili ilə danış. Mənə yad deyir ki sızlayan ürək. Danış köksündəki tökülsün tək. Nədir bu həyatın? Nədir bu həyatın dərdini bilək? Mənə həyat yolun izi ilə danış. De ki nə görmüsən, nəyi bilmisən? Bu acı həyatdan nələr çəkmisən? Ağlama, gözündə yaş bitirmisən. Mənə ağlar gözün, nə
əminlə danış. Ağlama, ağlama ağlayan qadın. Nəfəsim boğuldu, qəlbim qırıldı. Danışma nə olar, bağrım yarıldı. Sadəcə ağlayan gözündən danış. Dayan, dayan bir sakitləş ağlayan qadın. Varmı bu həyatda əzizin, yadın? Vəsf eylə gözündə sevgi fəryadın. Mənə gözündəki sevgi ilə danış. Çoxmu qırdı səni yalan sevgilər, vağzalı səsinə uyuyan qadın? Bir oyan, dillənsin qəlbdən gələnlər, mənə qəlb səsinin dili ilə danış. Sən dillənməsən də mənə bəs eylər, könlündən nə keçər, ürək nə deyər, qəlbin nə istəyər, dilin nə söylər, mənə lal kəlmələrin dili ilə danış. Gedirsən, gedirsən əlvida ağlayan qadın. Neyliyim, neyliyim gözünün yaşında qaldım. Səndən bədbəxtliyi alıb qopardım. Sən get xoşbəxtliyin özü ilə danış. Səndən bədbəxtliyi alıb qopardım. Sən get xoşbəxtliyin özü ilə danış. Sən get xoşbəxtliyin özü ilə danış. Özü ilə danış. Şeirin müəllifi Rufan Sıraclı. Səsləndirdi Məftun Hüseyn. Bilinməz, bilinməz həyatın özgədir üzü. Yalanı xar edər doğrunun özü. Çoxu qəm oduna bulanmış gözü, çox gözdən yaşları silərkən gördüm. Çox üzlər göstərdi bu dünya, cahan, çoxların hörmətdən salıbdı zaman. Yoxsulluq üzündən boynunu buran, ehtiyac içində batarkən gördüm. Çoxları var ilə gəzir, dolanır, əbəsdir yığdığı dünyada qalır. Nə birinə qıyır, nə əl uzadır. Öləndə nəfsinə qanarkən gördüm. Ehtiyac insanı hörmətdən salar, pulsuzluq kişini çarəsiz qoyar. Nə xeyrə yarar, nə şərə yarar. Çoxunu arından ölərkən gördüm. Çox ailə dağıldı. Çox ailə dağıldı, çox göz ağladı. Ehtiyat çoxsunu yaman dağladı. Şir kimi oğullar çarəsiz qaldı. Çoxunu yoxsulluq çəkərkən gördüm. Örtməsin üstümü, örtməsin üstümü qara buludular. Bəzi insanları pulu qudurdar. Kişiyə var deyil, kişiyə var deyil, adsanı qalar. Çoxunu şərəfin satarkən gördüm. Kasıb görüb fağırı əzib keçməyin. Varsızı, yoxsuzu əskik görməyin. Kasıb mərd olar ata məsəlin. Bu zalım həyatda yaşarkən gördüm. Kasıb mərd olar ata məsəlin. Bu zalım həyatda yaşarkən gördüm. Bu zalım həyatda yaşarkən gördüm. Şeirin müəllifi Rufan Sıraclı. Səsləndirdi Məftun Hüseyn.
Zalim dünya, zalim dünya daha bəsdir. Zalim dünya daha bəsdir üzündən, od püskürür qanlı baxan gözündən. Sarı simə toxunursan nə üzdən, əsəbinə toxunmuşuq elə bil. Peşman olduq bu dünyaya gəlməyə, bu həyatı doğma kimi bilməyə, silgisi yox, talih qismət silməyə, öz xoşuna doğulmuşuq elə bil. Qınamasın oba məni, el məni, sevəcəksən öz nazımla sev məni. Ya sən yaşat ya bir yolluq sil məni, biz qumara qoyulmuşuq elə bil. Kimi acdı, kimi toxdu hərlənir, halal yeyən zülm ilə girlənir. Kimisi də haram yeyib şəllənir, zəmanədən qovulmuşuq elə bil. Gedən gedir, qeybdədir aşkar. Qalanlara dünya olur bir şikar. Can almaqda həvəskardır, həvəskar. Yaşamaqdan doyulmuşuq elə bil. İnsanoğlu, saxtalıqla barışma. Doğrunu bil, boşa yanıb alışma. Danışanda üsyan edib danışma, biz özümüz lal olmuşuq elə bil. Talih qismət qədər yazan mən miyəm? Haramzadə kəslərinlə təmmiyəm? Zalim dünya, gözümlə şikəsmiyəm? Görə kör olmuşuq elə bil. Zalim dünya, bir sağa bax, bir sola. Əyriləri gətir ginən düz yola. Neyləmişəm tutuşmuşuq qol qola. Yaşamaqdan yorulmuşuq elə bil. Neyləmişəm tutuşmuşuq qol qola. Yaşamaqdan yorulmuşuq elə bil. Şeirin müəllifi Rufan Sıraclı, səsləndirdi Məftun Hüseyn. Bilirsənmi nədəndir mənim gileyim? Mən əslində giley güzar bilməmişəm. Bilirsənmi, mən həyatda heç doyunca gülməmişəm. Mən insanam, mən Allahın yaratdığı ən möhtəşəm varlığıyam. Mən insanam, öz xoşuma doğulmadım, öz xoşuma çıxıb gedəm. Öz xoşuma yol almadım, öz xoşuma talih qismət qədər deyib boğazını sıxıb gedəm. Mən insanam, öz xoşuma doğulmadım. Mən insanam, doğuldumsa yaz bəxtimi, talihimi, yazı yazan qədərimi verin mənə, pozu pozan əcəlimi verin mənə. Mənə məhşər gecəsində hesab soran sualları mən həyatda verim sənə. Mən insanam, mən Allahın ən dəyərli varlığıyam. Mənə qədər qismətimi bələyimdə bəxş etdinsə, kəfən geyən bədənimdə dar məzarda əzabı niyə? Sən ver mənə bələyimdə xoş günümü, saf qəlbimi, dar nəfsimi, iradəmi, insanlığa hakim olan mənliyimi. Mənliyimi vermədinsə, kəm yaşadıb sonda əzab zülüm niyə? İndi dayan, mən səbəbini deyim sənə. Salam mənim arzularım, xoş gəlmisiniz. Utanmayın, yaxın gəlin. İtkin düşən xəyallarım, duyğularım, yarım qalan gümanlarım, xoş gəlmisiniz. Mən insanam. Məndə yaşam eşqi doğar. Mən yaşamaq, mən yaşatmaq vurğunuyam. Mən insanam. Salam mənim hissiyyətim, xasiyyətim, məni məndən uca tutan şəxsiyyətim. Nədən gəlib indi mənim gözlərimdə dikilmisiniz? Məni satan, məni aciz, məni tənha, məni çarəsiz zamanımda, məni yalnız qoyan var dövlətim, xoş gəlmisiniz. Kimi görürəm mənim nakam, mənim aciz məhəbbətim.
Utanmayın, yaxın durun. Utanmayın, yaxın durun. Utanmayın, istəyirsiniz bir də vurun. Çəkinməyin. Mən Arzu adlı bir quyuda dəfn etmişəm. İstəyimi başqalarının taleyində seyr etmişəm. Duyğularım yaxın əyləş. Mən hissimi Zaman adlı bir qatilə öldürmüşəm. İstəmirəm, uzaq durun. İstəmirəm, nahaq yerə bir də vurun. Dözənmərəm, mən həyatı belə əzik, belə üzgün istəmirəm. Salam mənim arzularım, hardaydın? Sən gür saçan çıraq idin, mənsə sönmüş şəmin kimi. Sən nur saçan günəş idin, mənsə üzgün qəmin kimi. İstəmirəm, çıxın gedin. Mən insanam. Mən hər şeyi zamanında, var dövləti, şan şöhrəti, arzuları, xəyalları, ümidləri, sevincləri, xoşbəxtliyi zamanında istəmişdim. Daha artıq istəmirəm. Yox, yada durun, son söz deyim. Mən gedirəm, mən sizləri uca Allah dərgahına göndərirəm. Mən insanam, Allah məndən hesab sorsa, tutum sizin yaxanızdan, mən də sizdən hesab sorum. Allah deyib yalvaranda heç olmasa siz də mənə kömək olun, dəstək durun. Uca Tanrı qarşısında heç olmasa bircə kərə olsa belə, siz Allah dərgahında mənim yardımıma, köməyimə gələsiniz. Şeirin müəllifi Rufan Sıraclı, səsləndirdi Məftun Hüseyn. Baxma zalimların göz yaşlarına. Fırla öz çərxini sür, yavaş. Bir anlıq o dərin baxışlarınla nankör insanları süz yavaş. Zalim fələk tanımadın insanları. Yıxılana balta çalan yamanları, yaxşılara qan udduran zalimları. Haqsızın haqqını üz yavaş. Baxma ki, bu ömür insan üçündür. Ağıllı, ağılsız, hərə bir cürdür. Baxma ki, hər şeydən insan üstündür. İnsan əskikliyin düz yavaş. Hər zaman əlləşib hey didişərlər. Bir loxma çörəyi əskik görərlər. Ac ikən insan təşdiyinə gələrlər. Sən gəl tox qarnı süz yavaş. Yetim deyək, çörək verək yetimə. Yazıq deyib gün ağlayaq gününə. Əski etmə var dövləti üstünə. Sonra dur kənardan, süz yavaş. Sən ey dünyanı oynadan fələk, zamanın çərxini fırladan fələk, insanı varı ilə aldadan fələk, yalanlar içində üz yavaş. Fələk öz çərxi ilə məəttəl qalıb, insanın şərinə şeytan aldanıb, nankör insanlara nəzərin salıb, sonra bir kənardan süz yavaş. Nankör insanlara nəzərin salıb, sonra bir kənardan süz yavaş. Sonra bir kənardan süz yavaş. Şeirin müəllifi Rufan Sıraclı, səsləndirdi Məftun Hüseyn.
Bugün mənim 40 yaşım oldu. Nədir bu 40 yaşa hamı naz eylər? Nədir bu 40 yaşın, nədir hikməti? Əri gələn 40 yaşa qaşqabaq eylər. Qorxmuram. Qorxmuram 40 yaşım oldu deməkdən. Allah pay kəsibdir ömürdən, gündən. Allah ömür verər yaşamaq bizdən. Hər gələn bir ömür yaşayar gedər. Niyə qorxar insan öz ömründən? Qorxuyla yaşamaq ömür gün deyil. Hər insan 40 yaşın astanasından baxsın keçmişinə, eyləsin seyir. Bəlkə 40 ayağıq, xəbərimiz yox. Bəlkə nağıldakı 40 gün 40 gecə. Bəlkə 40 qulduruq, bəlkə oğru yox. Bəlkə nağıllara yol alaq belə. Bəlkə 40 yaşında ömür yarıdır. Bəlkə astanası yol ayrıcıdır. Bəlkə də 40 ilin ağrın acısın bu əziz gün ilə silib atıbdır. Həyatda bir doğum, bir də ölüm var. Doğuldun 40'ı var, öldün 40'ı var. Bir həyat qadını, bir də oğrular. Bəs niyə 40 günə ifşa olurlar? Bugün beşiyində 40'lı körpədir. Öldün əzizlərin 40'ı gözlədi. Əzrail başı yeyən deyil, mələkdir. Sadəcə işidir, can alıb gedər. Bəs niyə nənələr 40'lı körpəyə görəndə 40 kərə maşallah deyər? Qızlar bulağından su içsin deyə 40'lı körpələrə dua eyləyər. Hər doğum günləri şamdı, alovdu, üfürüb ömrünə qovdu. Qorxmuram, deyirəm 40 yaşım oldu. Qorxmuram Əzrail tez alıb gedər. Allah bəndəsinə nurlu yol açdı. 40 günün nazili uca Qur'andı. Demək ki, hər 40'ın hikməti vardı. Yol alar hikmətə, yol alar gedər. Qorxuzmaz gözünü 40 yaş insanın. Çəp düşər gözünə qorxaq olanın. Əlacı olsaydı inan 40 yaşın 39'dan 41'ə keçər. Bizə ömür verən Allah'tır Allah. Şükürlər eyləyək 40 kərə valla. 40 yaşa çatdınsa de şükür Allah'a. İnşallah 41'ə davamı gələr. 40 yaşa çatdınsa de şükür Allah'a. İnşallah 41'ə davamı gələr. Davamı gələr. Şeirin müəllifi Rufan Sıraclı. Səsləndirdi Məftun Hüseyn. Dəyişib dövr zaman. Dəyişib dövr zaman, hamı gümandan danışır. Molla rüşvətxanadan, kafir imandan danışır. Sabira zənn eyləmə, dəyişibdir zəmanəmiz. İndi bu zəmanədə hamı gümandan danışır. Bir dəstə din altında bəzi həci hoca varkən, meysüzən sərsərisi, sərxoşu dindən danışır. Ölüdən rüşvət alıb xətmi Qur'an oxuyarkən, görəsəni ölüsü ilə hansı kitabdan danışır. Dərdi var, gedək tapaq dərdi deyək qazımıza. 3 manat bir kəllə qənd çatar bizim dadımıza. Qorxma zalım balası, siğə atar adımıza. 4 günlük siğə ilə hansı halaldan danışır. Puç olub getdi qədir, qiymətimiz bilinmədi. Ölmə zalım balası, bu zamanda ölüm nədir? Sahibi pul tələsi, ölüsü can dərdindədir. Molla əlində Qur'an, hansı imanla danışır?
Dirişən adama kar eləməzsə imanı, görəsən öləndə nə kar edəcək ki Qur'anı? Sağ ikən qazandığı yetim yesir ah amanı, dua eləyən imamı hansı gümanla danışır? Daşı biz pulla alıb şeytana biz daş atırıq. Qəlblərdəki şeytana daha da çox bağlanırıq. Onu buna satırıq, bunu da ona qatırıq. Görəsən bu insanlıq hansı amanla danışır? Kör olub gözlərimiz, kör olub gözlərimiz, fitnə olub başımızda. Yalancı hədisləri yedirib hər aşımızda. Ucuzlaşıb dinimiz, ucuzlaşıb dinimiz, nağıl qalıb yadımızda. Biri varmış, biri yox, hansı yalanla danışır? Oxuyaq biz Qur'anı, başa düşək doğruları. Öyrənək gec olmadan silək bütün yalanları. Üzə vursaq kələyi fırıldaqçı mollaları. Görək onda mollamız hansı üzündən danışır? Sağı əzdik Qur'anı biz ölüyə ismarladıq. Yetər artıq öləni ərəb dilində danladıq. Qur'an bizə nə deyir, bax biz onu anlamadıq. Halbuki Allah bizlə hər bir zamandan danışır. Dəyişib dövrü zaman, hamı gümandan danışır. Molla rüşvət xanadan, kafir imandan danışır. Sabira, sabira zənn eyləmə, dəyişibdir zəmanəmiz. İndi bu zəmanədə hamı gümandan danışır. İndi bu zəmanədə hamı gümandan danışır. Hamı gümandan danışır. Şeirin müəllifi Rufan Sıraclı, səsləndirdi Məftun Hüseyn. Qıymam, qıymam gedər əlimdəki getməzləri gördüm. Bildim ki kəməndə tuş olan xaldı müsəlman. Duysa nə qədər, görsə eşitsə nə ki çarə, bir çarə gəzən çarəsizə haldı müsəlman. Müslüm dedilər ismimizə, lağə qoydular. Şiə dedilər, sünni deyib şəhərə saldılar. Əqli kəm olan bizləri bizlərə qırdılar. Qırılmadı, zehni əqli kaldı müsəlman. Səssiz səsinə qıyma, səmirsiz qalacaqdır. Əlsizlərə əl tutmağa əlsiz tapacaqdır. Həyalıya hörməti təməlli sayacaqdır. Həyasıza hörmət ilə baldı müsəlman. Sarmış gözünü siğə filan küllü yalanlar. Batmış gözünə iğnə kimi molla olanlar. Qur'anı ölü üçün oxuyub sağa yalanlar. Saqqalına bir incə daraq saldı müsəlman. Gəlməz özünə, neyləsə qılmış sanacaqdır. Açmaz əlini, açsa da aləm umacaqdır. Get qiyan edər, dəryada damla qıyacaqdır. Düzəlmədi, düzəlməzinə qaldı müsəlman. Keçdi ayı, fəslə dəyişdi, yenə yatmış. Biçarə fikirlər beynə mismar kimi batmış. Bu qövmü bəşər yatsa da qəflətdən oyanmış. Oyanmadı qəflət yuxuya, daldı müsəlman. Oyanmadı qəflət yuxuya, daldı müsəlman. Oyanmadı qəflət yuxuya, daldı müsəlman. Şeirin müəllifi Rufan Sıraclı, səsləndirdi Məftun Hüseyn.